14 aprel tarixində Ermənistanın paytaxtı Yerevanda keçirilən ağırlıq qaldırma üzrə Avropa çempionatının açılış mərasimində Azərbaycan bayrağının yandırılması Ermənistanda Azərbaycana qarşı etnik zəmində kök salmış nifrətin növbəti təcəssümüdür. Azərbaycan tərəfi bu haktı qətiyyətlə pisləyir. Ermənistan hökuməti tədbiri təşkil edən tərəf kimi bu hadsələrin qarşısını vaxtında almalı və müvafiq təhlükəsizlik tədbirləri görməli idi. Bu hərəkəti törətmiş şəxs ilkin olaraq saxlanılsa da, onun sonradan tam təraqlı alqışlarla azad edilməsi ciddi narahatlıq doğurur. Ermənistan tərəfi nifrət zəminində bu cinayəti törətmiş şəxsi dərhal məsuliyyətə cəlb etməlidir. Beynəlxalq Ağırlıq Qaldırma Federasiyası, Beynəlxalq Olimpiya Komitəsi və digər aidiyyəti beynəlxalq qurumlar tərəfindən idman yarışları üzrə qəbul edilmiş davranış qaydalarının kobud pozuntusu olan bu hərəkəti qəti şəkildə pisləməyə Qaydalar çərçivəsində təşkilatçılara qarşı müvafiq cəza tədbirlərinin görülməsinə çağırırıq.